Soğan kabığına baktı, düşündü. Başını buladı. O mənə döndü. Dedi sert olacak kış bu il yaman. Dedim neden bildin? Dedi kabıqdan, qalındı. Deməli sert keçəcək qış. Təbiət əzəldən müdrik yaranmış. O ki nəğməsidir qaydanın, yönün. Dağı yaratmamış, ona yol seçir. Soğanı soyuqdan qorumaq üçün onun paltarını o qalın biçir. Əhsən bu paltara, dona, təbiət. Sən bu səxavətdən nəsən? Nə sənmiş? Ey ana təbiət, ana təbiət, bilmirdim necə də rəhmli sənmiş. Acı soğan kimi bəs axı mən də övladınam sənin, balanam sənin. Mən də üşüyürəm. Mənə gələndə rəhmin harda qaldı? Ay anam sənin. Ələm çovğununda, qəm tufanında soyuqdan əsirəm axı mən yetim. Soğana qıymadın. Sənin yanında bir soğan qədər də yox mu qiymətim? Nədir bu fikirlər? Bu üzüntülər? Ürəyi bir verdin, əzabı min min. Nə olardı? Mənə də dözümüm qədər istiraf verəydin. Əzab verəydin. Thank you.